Sosyal şebeke istifadəçiləri Aztv'nin yeni il konsertindeki ifasıyla dikkat çeken halk artisti Zeynep Xanlarovanın hem sənətkar, hem de ictimai xadim kimi keçmiş fəaliyyətini saf çürük etməkdədirlər. Modern Az saytı mövzunun gündem olduğunu nəzərə alaraq Zeynep Xanlarova ile bağlı bəzi maraqlı xəbərləri təqdim edir. Bu xəbərlər Zeynep Xanlarovanın 1990-cı ildə törədilmiş 20 yanvar qırğınından sonraki davranışı və o vaxt SSRİ prezidenti Mikhail Gorbaçovun ona sosialist əməyi qəhrəmanı fəxri adını verməkdən imtina etməsi ilə bağlıdır. 1990-cı il 20 yanvar hadisəsi törədiləndən sonra Zeynep Xanlarova SSRİ hökumətinə meydan tribunasından etiraz edərək ölkə rəhbəri Mikhail Gorbaçova ölüm deməsi ilə xatırlanır. Yanvarın 20-də baş vermiş faciə ilə əlaqədar Zeynep Xanlarova şəhidlər ağısı ifa etməklə fəryad edib. Keçmiş Ali Sovetin yanvarın 22-sində keçirilən sessiyasında deputat Zeynep Xanlarova ölkə rəhbərliyini pisləyən sənədə imza atıb. Həmin vaxtlar fövqəladə vəziyyət şəraitində qadağalara məhəl qoymayan sənətkar sürücüsünü evinə göndərib öz şəxsi video kamerasını Ali Sovetin binasına gətirdərək sessiyanın lentə alınmasına nail olub. Zeynep Xanlarova 20 yanvar qətliamından sonra şəhidlərin ruhuna hörmət əlaməti olaraq səhnə fəaliyyətinə də bir il fasilə verib. SSRİ prezidenti Mikhail Gorbaçov isə ona sosialist əməyi qəhrəmanı adı verməkdən imtina edib. Zeynep Xanlarovanın xatirələrindən, o zaman mən SSRİ prezidenti Mikhail Gorbaçovun ünvanına sərt bir məktub yazdım. Birini də Komsomolskaya Pravda qəzetinə göndərdim. Allah bilir ki, məktubda nələr yazmışdım. Sonralar Heydər Əliyev mənə dedi ki, ay qız, o nə yazıydı yazmışdın. Qorxmurdun ki, səni o yazıya görə məsuliyyətə alarlar. Bu, o vaxt idi ki, mənə sosialist əməyi qəhrəmanı fəxri adı verilməsi barəsində fərman Qorbaçovun masasının üstündə idi. Bircə imza atmağı qalmışdı. Mənim yazımı oxuyandan sonra həmin fərmanı kənara tullayıb demişdi, Etota Narodnaya Artistka SSSRİ Zeynep Xanlarova. После этого письма ей не положено это почетное звание Герой социалистического труда. Мен де дедим ки, джехеннеме версин. Мен эле Зейнебем, Зейнеб кими калмагым мене бес эдер.